Əməksevər, xeyirxah əməllər sahibi, fitri istedad və qeyri-adi bilik və qabiliyyətə malik insan. Məşhur jurnalist tərcüməçi Bağır Seyidzadəni tanıyanlar, yaxınları, doğmaları belə xatırlayırlar. Azərbaycan mədəniyyətinin, milli kino sənətinin inkişafında böyük xidmətləri olan ictimai xadim, diplomat Bağır Seyidzadə məşhur Seyidzadələr nəslindən idi. Bağır Mirqasım oğlu Seyidzadə 1912-ci ildə qədim Azərbaycan şəhəri İrəvanda dünyaya göz açıb. 6 yaşında ailəsi ilə Tiflisə köçən Bağır ibtidai təhsilini elə Tiflisdə Azərbaycan dilində alıb, habelə rus və fransız dillərini mükəmməl öyrənib. Ailə 1925-ci ildə Bakıya köçəndən sonra Bağır Seyidzadə Tağıyevin fabrikində işə düzəlib və təhsilini Fəhlə fakültəsində Azərbaycan sənayesi institutunda davam etdirib. O, Kəndli qəzetində korrektor, Gənc İşçi qəzetində redaktor vəzifələrində işləyib. Tutduğu vəzifədən asılı olmayaraq Bağır Seyidzadə mənalı ömrünü mətbuata və tərcüməçilik işinə həsr edib. Bununla belə o həm də istedadlı diplomat idi. Moskvada diplomatiya kurslarını bitirdikdən sonra İranın Maku şəhərində, SSR-nin vitse-konsulu Təbriz şəhərində isə konsul olub. Bağır Seyidzadə 1949-1951-ci illərdə kinematografiya naziri kimi bu sahəni inkişaf etdirib. O dövrdə lentə alınan Sovet Azərbaycanı sənədli filmi Kan Beynəlxalq Kino Festivalında Azərbaycan kino tarixində ilk dəfə olaraq xüsusi mükafata layiq görülüb. Xəzər neftçiləri haqqında Dastan və Dənizi Fəth edənlər sənədli filmlərinə görə yaradıcı qrupun bir neçə üzvü Sovet dövrünün ən yüksək mükafatına, Lenin mükafatına layiq görülüb. Dənizi Fəth edənlər filmi 1959-cu ildə 1-ci Moskva Kino Festivalında gümüş medala layiq görülüb. Bağır Seyidzadə Azərbaycanda Nəşriyyat Poliqraf İdarəsini yaradıb və Mədəniyyət Nazirinin müavini işləyəndə bu sahənin inkişafına böyük əmək sərf edib. Azərbaycan Tərcümə Məktəbinin banilərindən biri olan Bağır Seyidzadə görkəmli adamların həyata silsiləsindən Natalya Muravyovanın, Viktor Hugo, Leopold Infeldin, Evarist Galua, Johan Pastalozzi'nin seçilmiş pedagoji əsərləri kitablarını dilimizə çevirib. Bu kitablar Bağır Seyidzadənin orijinal və Azərbaycan dillərinin incəliklərini çox yüksək səviyyədə bildiyini əks etdirir. Bağır Seyidzadənin tərcüməçilik fəaliyyətinin mühüm mərhələsi Azərinforma, yəni Azərtajla bağlıdır. 1963-cü ildən Azərtajda direktor müavini işləyən Bağır Seyidzadə bir çox hallarda qəzetin nömrəsində gedən materialları özü tərcümə və redaktə edib. Onu Azərtajda canlı ensiklopediya adlandırırdılar. Bağır Seyidzadə Azərtajda ömrünün son gününə qədər 1968-ci il martın 24-nə dək işləyib. Bağır Seyidzadə Əməkdar Mədəniyyət İşçisi Fəxradı, Qırmızı Əmək Bayrağı və Şərəf Nişanı ordenləri ilə təltif edilib. Bağır Seyidzadə çox az, cəmi 56 il yaşayıb, lakin bu 56 illik ömür yolu böyük bir epoxanı əhatə edir desək yanılmarıq. Çünki onun bu şərəfli ömür yolu deportasiyalar, 20-ci əsrin əvvəllərinin təlatümləri, 1937-ci ilin repressiyaları, eyni zamanda faşizm üzərində qələbənin sevinci, haqsız təqiblər, həmçinin böyük uğurların şövqü, ehtirası ilə dolu bir epox olub. Yəqin elə buna görə də cəmi 56 il yaşayan Bağır Seyidzadənin jurnalist, diplomat, nazir, tərcüməçi ömrü sözün həqqi mənasında yaşadığı dövrün mühitinə sığmayan dəyərli işləri özündə yaşadır.